Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistan silahlı qüvvələrinin törətdiyi təxribatların qarşısının alınması zamanı şəhid olan hərbi qulluqçuların yeni siyahısı açıqlanıb. Biqaz xəbər verir ki, siyahıda 71 şəhidin adı göstərilib. Daha əvvəl bu rəqəm 50 idi. Həmin siyahı ilə bu linkdən tanış ola bilərsiniz.